butulqalar möcüzə ilə yeni butulqalara çevrilmir. Bu çevrilmə düşündüyünüzdən daha maraqlıdır. Biz aşağısında bir işarəsi olan polietilen tereftalat, qısadə ilə PET fastiklərinə diqqət yetirəcəyik. Göstərilən molekul etilen tereftalatdır. Bu monomerlər birləşəndə polietilen tereftalat əldə edilir. Hansı ki, qızdırılanda rahat formaları ala bilən davamlı plastik növüdür. Plastik butulka nı toplama məntiqələrinə verdikdən sonra plastiklər horodacı yığılır və təkrar emal zavoduna göndərilir. Etiketlər çıxarılır, plastik kütlə təmizlənir və bütün PET butulkalar təkçi şüşədən, metal və kağızdan deyil, eyni zamanda digər plastik növlərindən də ayrılır. Bunun səbəbi müxtəlif növ polimerlərin birlikdə təkrar emal oluna bilməməsidir. Məsələn, evinizdəki boruların əksəriyyətinin hazırlandığı polivinil xlorid PET plastikinin təkrar emalını tamamilə korlaya bilər. PET plastikinı yumşaltmaq və formalaşdırmaq üçün onu qızdırmalısınız. Bu zaman PVC kimyəvi cəhətdən parçalanmağa və PET plastikinin keyfiyyətini pisləşdirəcək ulan xlor turşusu əmələ gətirməyə başlayacaq. Buna görə də plastikləri ayırmaq çox vacibdir və eyniylə çeşliliyi, məsələn, qazlı su damcılarını maksimum dərəcədə aradan qaldırmaq üçün təmizləməkdir. Butulkaları təkrar emalın çətin və bahalı olmasının əsas amillərindən biri də məhz budur. Plastik butulkalar təkrar emal üçün kifayət qədər yararlı olmadıqda, əslində onlar həm də paltar və xalçalar üçün lazım olan saplara çevrilməyə şey yararlı vəzifədə olurlar. Həmin plastiklər kimyəvi cəhətdən dəyişməsə belə poliester adlanır. Bəli, düz eşitdiniz. Əksər poliester və PET plastiki kimyəvi cəhtdən eynidir. Plastik sadəcə möödülür parçalanır və ipə çevrilib parça toxumlanana qədər əridilir. Bu tip təkrar emal bəzən aşağı dərəcələndirmə adlanır. Çünki plastik parçal dolduqdan sonra onu yenidən emal etmək mümkün deyil. PET plastikinin kimyasını dəyişdirə bilən dəmir emal forması da var. Həmin proses kimyəvi təkrar emal adlanır. Bu, polimeri bir yerdə saxlayan kimyəvi rabitələri qıraraq PET plastikini fərdi hissələrinə ayırmaq üçün ona kifayət qədər enerji verilməsini tələb edir. Alınmış molekullar PET plastikini yenidən hazırlamaq və ya müxtəlif növ plastiklər düzəltmək üçün istifadə edilə bilər. Lakin kimyəvi maddələrin təkrar emalı yüksək xərclər tələb etdiyi üçün bu metoda çox da baş vurulmur. Ona görə də işləmiş butulkalar yeni butulqalara deyil, paltarlara çevrilir. Çünki butulqaların hazırlanması çox təmiz plastik tələb edir və bunu əldə etmək çətindir. Nə plastik butulqadan çanta almaq, tam səmimiyyətlə deyə bilərəm ki, indi daha şirin görünür.